I am learning French. Mən fransız dili öyrənirəm. Learn öyrənmək, French fransız. I am learning mən öyrənirəm. How necə to speak danışmağı French fransız dilində. Additionally əlavə olaraq I am learning mən öyrənirəm. How to read necə oxumağı, how necə read oxumaq and və write yazmağı French fransız dilində. This morning bu səhər my French teacher mənim fransız müəlliməm started teaching me məni öyrətməyə başladı. About maths riyaziyyat haqqında. Maths riyaziyyat, about haqqında. Deməli, mən indi Azərbaycan dilində deyirəm. Mən öyrənirəm. I am learning. Necə danışmağı? How to speak. Necə yazmağı? How to write. Necə oxumağı? How to read. Mən deməli oxuya bilirəm. I can read. Can bilirəm deməkdir. Bacarıram, bilirəm. Mən yaza bilirəm. I can write. Bu səhər this morning. Mənim müəllimim my teacher. Mənim müəlliməm başladı. My teacher started. Mənim müəlliməm məni öyrətməyə başladı. My teacher started teaching me. Mənə riyaziyyat öyrədir müəlliməm. My teacher is teaching me maths. Suallara baxaq. What do I learn? Learn öyrənmək. What do I learn? Mən nə öyrənirəm? I am learning. Mən öyrənirəm. How to read. Necə oxumağı and və today I started learning about. Bu gün I started. Mən başlayıram learning öyrənməyə about nə haqqında? Onu yazırsınız. Bir dəfə də Azərbaycan dilində deyək, ingilis dilində deyək. I am learning. Mən öyrənirəm. How to speak. Necə danışmağı. How to read. Necə oxumağı. My teacher started teaching. Mənim müəlliməm başladı öyrətməyə. About maths. Riyaziyyat haqqında.